Oğluma işkence verilmesiyle bağlı görüntüləri internetdə izlədim. Hələ də şokdayam. Bu nə oyundur bizim başımıza gəldi. Sferaz xəbər verir ki, bunu Madirin Aza Ermənistanda saxlanılan əsgər Hüseyin Axundovun anası Şəlalə Axundova bildirib. O, oğlunun günahsız olduğunu deyib. Mən bundan əvvəl Qırmızı Xaç Komitəsinə, Müdafiə Nazirliyinə müraciət etmişəm. Həyat yoldaşım neçə gündür Naxçıvandadır. Beynəlxalq Qırmızı Xaç Komitəsi məni sorğu-sual elədi. Dedilər ki, evlandınızın məsələsi araşdırılacaq və Azərbaycana gətiriləcək. Şəlalə Axundovanın sözlərinə görə övladı əsgərlikdən sonra hərbidə qalmağa hazırlaşırdı. Biz Mehdabadda yaşayırdıq. İki qızım, bir oğlum var. Hüseyin 9 yaşından əsgər gedən günə qədər fəhləlik edib. Daş daşıyıb ailəsinə baxıb. Xəstəliyimə görə mən işləyə bilmirdim. Çox yaxşı oğuldur. Əsgərlikdən gəlməyinə 5 ay qalmışdı. Onunla sonuncu dəfə aprelin 4-də danışmışıq. Maxay olacağını deyirdi. Əsgərlik vaxtı heç nədən şikayəti yox idi. Hər şeyin qaydasında olduğunu deyirdi. Azərbaycan ordusunun itkin düşən əsgəri Axundov Hüseyin Əhlimanoğlu Ermənistan ərazisində saxlanılıb. Onun Qafan rayonunda tutulduğu bildirilib. Sosial şəbəkələrin erməni segmentində azərbaycanlı əsgərin foto və videoları yayılıb. Kadrlardan görünür ki, Axundov Ermənistanda saxlanıldıqdan sonra amansız işgəncələrə məruz qalıb.